Şikayətim Neftçilərdə yerləşən Xəzri restoranındandır. Bu barədə müştəriyəm şikayətim var. Sosial qrupundakı paylaşımda qeyd olunur. Narazı vətəndaş bildirir ki, iş yoldaşımla səhər yeməyinə gedib zəhərlənmişik. Bir həftədir hər ikimiz yemək yeyə bilmirik. Üzr istəyirəm. Qaytarırıq, qızdırma və müalicə alırıq. Heç bir xeyri yoxdur. Evə gəldiyimizdən 5-6 saat sonra simptomlar başladı. Restoranda bizdən başqa bir ailə var idi. Onlar da şikayət edib çıxdılar. Kaş biz də yeməzdik. Pomidor yumurtaya bax anda köhnə olduğu bilinirdi. Stola qoyulan hər şey qurumuşdu, dünəndən qalmışdı. Burada paylaşmağımın məqsədi reklamlara inanmayın. Bildiyiniz restoranlara gedin ancaq. Bir də köməklik edərdiniz. Bu barədə hansı quruma şikayət edə bilərəm? İstəyirəm, dövlət qurumları yoxlama keçirsin. İnsanları bu günə qoymağın cəzasını çəksinlər və diqqətli olsunlar deyə vətəndaş etirazında qeyd edir.